Az bugün görəsən normal ərəb tapacağıq. Xəlla Həbibi. Necə xan, başa düşmədim. Az bizimkilər də bezdirdilər. Aqzara biliyorsan. Həbibi. Hi, Həbibi. How are you? You want party, drink, club, sex? Yes, good. Very good. Yeah, me 200 manat, she 1000 manat. Why 200? Black? Me open, she no open. Oh, mashallah, mashallah. Yes. Oh. Yes, Habibi, yes. Welcome, welcome. Bunun sizə bir sıxdan zaddan qoyun. Yaxşı? Nəsə klientura azdı ya, hə? Nəsə azalıblar. Başda yollamaq lazım, gəlsin, şmon eləsin, hə, siz zəifçilik. 4-5-ini göndərək.